Cəsədlərin toplanması, itkin düşənlərin siyasının hazırlanması üçün böyük qrup fəaliyyət göstərir. Konkret Nöqtəaz xəbər verir ki, bu sözləri Ermənistan Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Arturun Ovanisyan deyib. O, çox sayılı ailənin sosial şəbəkədə oğlanlarının fotosunu yaymasına və itkin düşənləri axtarmalarına bu cür reaksiya verib. Cəbhədə şiddətli döyüşlər gedir. Bu, cəsədlərin axtarılmasını çətinləşdirir. Digər tərəfdən, komandirlər də ölənlərlə bağlı statistikanı apara və vaxtında bizə məlumat verə bilmirlər. Ovanisyan ölənlərin siyasını açıqlayarkən, əllərində olan meyitlərə görə davrandıqlarını da bildirib. Övladlarını axtaran çoxsaylı ailələrdən də üzr istəyib. Düzgün başa düşün, bu tamamilə fərqli müharibədir. Bu sadəcə dəhşətdir. Nə birinci müharibəyə, yəni birinci Qarabağ savaşı nəzərdə tutulur, nə də aprel savaşına bənzəyir. Biz əsgər valideynlərindən üzr istəyirik.